Əliyev rejiminin obrazının dəyişmək, imicin dəyişmək istəyi Azərbaycanın növbəti dəfə dünya miqyasını qəbul etmək, geridə qalmış bir xalq kimi təqdim etmək baxımından səciyyələndirilə bilər. Amma əsas məsələ odur ki, biz nə cür edək ki, xalqın istəyi gerçəkləşdir. Hakimiyyət hətta obraz dəyişməyə, imic dəyişməyə başlayıbsa, bu özü də xalq üçün, cəmiyyət üçün, demokratik düşərgə üçün əlavə imkanlar yaradır və yaratmaqda davam edəcək. Və bu imkanlar dəyərləndirilməlidir. Bunun üçün də mümkün yanaşmalardan biri demokratik düşərgənin toparlanmasıdır. Hər halda biz Milli Strateji 3-cü mərkəzi olaraq fəaliyyət göstərdiyimiz illər ərzində buna çalışmışıq və indi əsas hədəfimiz, əsas istəyimiz odur ki, demokratik düşərgə toparlansın, demokratik düşərgə düzgün qərarlar versin, birgə qərarlar versin və bu qərarlar mən əminəm ki, cəmiyyət tərəfindən də daha böyük maraqla və etimadla qarşılanacaq. Bugün isə mənə gəlir ki, əgər tərəflər bunu istəyərlərsə, funksional əməkdaşlıq barədə bir niyyət protokolu, ya niyyət bir mövqeyi bəyan edilə bilər. Çünki burada elə edilən çıxışlar da o istiqamətdə idi ki, biz hamımız eyni cür düşünən insanlar olsaydı, belə bir təşkilatda olardı. Biz fərqli təşkilatları, fərqli təcrübələrimiz var, fərqli biografiyalarımız var, cəmiyyətdə bizə münasibət də eyni deyil, hamımıza iradlar var, haqlı iradlar var, haqsız iradlar var, qərəzli yanaşmalar var, qərəzsiz yanaşmalar var, bunlar hamısı olacaq. Amma mən hesab edirəm ki, funksional əməkdaşlıq elə bir yanaşmadır ki, ən müxtəlif qüvvələr də gəlir, hədəfləri eynidirsə, biz də bəyan edirik ki, hədəfimiz Azərbaycanda Əliyev rejimin dəyişməsi və Azərbaycanda azadlıqların, həqqədələtin, ərazi bütövlüyünün bərqərar olmasıdır. Bu hədəflər bizdə eynidirsə, biz funksional əməkdaşlığa başlaya bilərik.